Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Dağlıq Qarabağda erməni separatçılarının lideri Arayik Artyunyan Ermənistan-Azərbaycan münaqişəsi ətrafında onsuz da mürəkkəb olan vəziyyəti daha da mürəkkəbləşdirmək üçün növbəti cəhdə əl atıb. O, bu yaxınlarda tanınmamış Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının ilk iclasını çağıraraq Ermənistan-Azərbaycan münaqişəsinin sülh yolu ilə həlli prosesinin davam etdirilməsinin şərtləri kimi təqdim etdiyi tezislər səsləndirib. Maraqlıdır ki, separatçılar Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqların tərəfi deyillər və müvafiq olaraq heç bir şərt irəli sürmək hüquqları yoxdur. Interfax Azərbaycan agentliyi Ermənistan-Azərbaycan vətəndaş Sülh platformasının həmsədri Qarabağ Erməniləri Hərəkatının rəhbəri Artur Ağacanovdan Artyunyanın bəyanatına münasibət bildirməyi xahiş edib. Boş söhbətlərlə məşğul olan Artyunyanın tezisləri barədə nə düşünürsünüz? Hər şeydən əvvəl cənab Artyunyana belə təkliflər vermək üçün hansısa statusda olduğunu düşünməyi məsləhət görərdim. O prezidentin heç bir hüquqi statusuna malik deyil. Sivil dünyada heç kim tərəfindən tanınmır və hörmət sahibi deyil. Onun rəhbərlik etdiyi respublika heç bir statusa malik deyil və dünyanın heç bir ölkəsində tanınmır. Göründüyü kimi, cənab Artyunyanın və onun məsləhətçilərinin hüquqi birlikləri yumşaq dillə desək yüksək səviyyədə deyil. Münaqişənin həllini nəzərdə tutan bu planı necə qiymətləndirirsiniz? Dağlıq Qarabağın yetkinlik yaşına çatmış istənilən sakini və ya ictimai təşkilatların nümayəndəsi Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı öz planını təklif edə bilər. Lakin hətta Ermənistanın özü belə danışıqlar prosesinin tərəfi olmayan Dağlıq Qarabağ Respublikasını tanımırsa, beynəlxalq subyektivliyi necə vurğulamaq olar? Qarabağ hakimiyyətinə bir daha xatırlatmaq istəyirəm. Münaqişənin sülh yolu ilə və qəti şəkildə həllinin bütün mərhələlərində yalnız Azərbaycan və Ermənistan hakimiyyətləri tam hüquqlu qaydada iştirak edə bilər. Məhz buna görə Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri də bu nizamlanmanın bütün mərhələlərində iştirak edə bilməz. Ermənistan müxtəlif ölkələrinin terrorçularını, o cümlədən ASAL-a və PPK-ya bağlı erməni batalyonlarını Dağlıq Qarabağa toplayıb. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib, o qeyd edib ki, son məlumatlara görə terrorçu YPG-nin nəzarətində olan və təxmini sayı 750 nəfərdən ibarət olan Nübar Ozanyan erməni əsili Suriyalılar artıq Dağlıq Qarabağda yerləşiblər. Belə olan halda bizə nə mani olur ki, Türk legionu formalaşdırmayaq, ordumuzla paralel türk dilli, o cümlədən dost dövlətlərdən Azərbaycan üçün savaşmaq istəyən minlərlə insan toplamaq olar. Qərb dövlətlərində də bu praktika var. Orduları da var, legionları və müqavilə əsasında çalışan hərbiləşdirilmiş şirkətlərlə əməkdaşlıqları da mövcuddur. Legionlarında müqavilə əsasında müxtəlif dövlətlərin vətəndaşları xidmət edir və yüksək maaş müqabilində ən çətin tapşırıqları yerinə yetirirlər. Bunu biz də edə bilərik. Bunun həm də geosiyasi əhəmiyyəti var. Azərbaycanın tək olmadığını göstərmiş olarıq. Bildiyiniz kimi Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov sentyabrın 23-də Milli Məclisin sədri Sahibə Qafarovanın başçılıq etdiyi nümayəndə heyəti ilə Moskvada görüş zamanı Azərbaycanın işğal altındakı 5 rayonunun qaytarılmasını, kommunikasiya xətlərinin açılmasını və bölgəyə sülh məramlı qüvvələrin yerləşdirilməsini qeyd edib. Bu planda əsas məqam 5 rayon əvəzində sülh məramlı qüvvələrin bölgəyə yerləşdirilməsi və Ermənistanla sərhədlərin açılmasıdır. Konkret az xəbər verir ki, bunu Telegraf açıqlamasında politolog İlyas Hüseynov bildirib. O qeyd edib ki, buna görə də Azərbaycan Xarici İşlər Naziri Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun məlumat bəyanatına cavab verməli və belə şərtlərin Azərbaycan üçün qəbul edilməz olduğunu vurğulamalıdır. Azərbaycan tərəfi dəfələrlə bir mənalı şəkildə bildirib ki, işğal olunmuş ərazilərin qaytarılması şərti ilə Dağlıq Qarabağ ərazi bütövlüyü çərçivəsində ən yüksək status verməyə hazırdır. Digər tərəfdən qeyd etmək lazımdır ki, Sergey Lavrovun açıqlamasından sonra Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova, nazirin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə dair fikirlərinə aydınlıq gətirib. O, Rusiyalı nazirin fikirlərindən gətirilən statın düzgünlüyünü bu məlumatın gəldiyi mənbələrə yönətmək istədiyini deyib. Buna görə də bunun üzərində dayanmayacağını vurğulayıb. Münaqişənin nizamlanmasına gəldikdə isə Maria Zaxarova qeyd edib ki, Sergey Lavrovun Azərbaycan tərəfi ilə görüşü zamanı Dağlıq Qarabağın gələcək statusu məsələsinin həlli, habelə ətraf ərazilərin azad edilməsi də
daxil olmaqla əvvəllər səsləndirilən əsas həll prinsipləri müzakirə edilib. Zaxarova son olaraq Rusiyanın bu mövzuda mövqeyinin yaxşı bilindiyini bəyan edib. İlyas Hüseynov qeyd edib ki, Sergey Lavrovun açıqladığı bu plana görə işğal altında olan ərazilər tam olaraq azad olunmur. Sülhməramlı qüvvələrin bölgəyə yerləşdirilməsi isə bütövlükdə Dağlı Qarabağın Azərbaycandan alınması deməkdir. Və Azərbaycan bununla da öz ərazi bütövlüyünü hərbi yolla həll imkanından məhrum olur. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev APA-ya son günlər Türkiyə-Yunanistan arasında baş verən gərginliyi şərh edib. Son günlərdə Şərq Aralıq regionunda mövcud olan vəziyyətlə əlaqədar Türkiyə və Yunanistan arasında aparılan danışıqları necə qiymətləndirirsiniz? Azərbaycan Respublikası ölkələri arasında qarşılıqlı surətdə faydalı əməkdaşlığa, sabitliyə və təhlükəsizliyə əsas olan münasibətlərin tərəfdarıdır. Hazırda Şərqi Aralıq regionunda mövcud olan vəziyyətə narahatlıq doğurmaya bilməz. Hazırda Şərqi Aralıq regionunda mövcud olan vəziyyət narahatlıq doğurmaya bilməz. Xüsusən koronavirus pandemiyasına qarşı qlobal mübarizənin getdiyi bir dövrdə danışıqlara üstünlük verilməsi vacibdir. Bu baxımdan biz qardaş Türkiyə ilə Yunanistan arasında NATO vasitəsilə aparılan danışıqları müsbət qiymətləndiririk. Həmçinin hesab edirik ki, tərəflər arasında heç bir ön şərt olmadan qurulacaq dialoq və aparılacaq birbaşa müzakirələr gərginliyin azaldılmasına və müvafiq həll yollarının tapılmasına imkan verəcəkdir. Azərbaycan zəruri olduğu halda bu məsələdə öz söhbəsini verməyə hazırdır. Aralıq dənizinin tarixi adı Göyçə gölü olan Sevan gölü ilə qarşılıq salan Ermənistanın məsələyə katalizator rolunda müdaxilə cəhdləri isə sadəcə gülüş doğurur. Həmişəki adətinə uyğun olaraq Ermənistan ona aid olmayan mövzulara qarışmağa çalışır. Beynəlxalq hüququ və BMT nizamnaməsini kobud şəkildə pozaraq Azərbaycana qarşı təcavüz törətmiş Ermənistan kimi bir dövlətin beynəlxalq hüquqdan danışmağa mənəvi haqqı yoxdur. Dənizdən dənizə böyük Ermənistan yaratmaq xülyası ilə yaşayan Ermənistanın dənizə çıxışı olmayan ölkə olduğunu nəhayət anlaması yaxşı olardı. Aralıq dənizi fantaziyaları ilə yaşamaqdansa dənizə çıxışı olmayan ölkə kimi Ermənistan Azərbaycana qarşı işğalçılıq siyasətinə son qoyduğu halda regional kommunikasiya və nəqliyyat imkanlarından da faydalana biləcəyini dərk etməlidir. Cənubi Qafqazda gərginliyin artması fonunda ATƏT Minsk qrupunun həmsədrləri müəyyən fəallıq göstərib və münaqişə tərəfləri ilə danışıqlara başlayıb. Xüsusilə gizli məlumatlar var ki, artıq İrəvanda ATƏT Minsk qrupunun danışıqlar masası arxasına oturmaq təklifini qəbul ediblər. Ermənistanın münaqişənin Madrid prinsipləri üzrə həllinə razılıq verdiyi də bildirilir. Yeni Sabah xəbər verir ki, bu barədə Ermənistanın Fakt qəzeti məlumat yayıb. Qəzetin Ermənistan hökumətindəki mənbəsinin sözlərinə görə Ermənistan Minsk qrupunun təklifini qəbul edib. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, bu sənədin bəzi məqamları ona aydın deyil və o izahat üçün vasitəçilərə müraciət edib. Xatırladaq ki, 2007-ci ilin noyabr ayında Madriddə Minsk qrupunun həmsədr ölkələri, ABŞ, Fransa və Rusiya nazirləri Ermənistan və Azərbaycanın arasındakı münaqişənin əsas nizamnama prinsiplərinin ilkin variantını, yəni Madrid prinsipləri adlı sənədi təqdim ediblər. Madrid prinsiplərinə əsasən İlk mərhələdə Dağlı Qarabağ Muxtar Vilayətinə daxil olmayan 5 rayondan və Laçının 13 kəndindən işğalçı ordu çıxarılmalı və bu torpaqlar Azərbaycana geri qaytarılmalıdır. Geri qaytarılması nəzərdə tutulan rayonlar aşağıdakılardır. Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonu, Laçın rayonunun 13 kəndi. Nə qədər ki koronavirusun spesifik müalicəsi tapılmayıb, nə qədər ki geniş şəkildə vaksin tətbiq olunmayıb, biz karantin rejimini saxlamalıyıq. Yeni Sabah xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə təcrübə göstərir ki, bir balaca yumuşalma olan kimi yoluxma sayında artım olur. Nəzərə alaq ki, üzü payızda qışa doğru gedirik, soyuq, küləkli, rütubətli günlərin sayı artacaq. Bu aylarda insanların immunitetləri də aşağı düşür. Eyni zamanda
zamanda nəzərə almaq lazımdır ki, bu il karantin rejimi uzun müddət davam etdiyi üçün insanlarda immun sistemi də bir o qədər güclü formalaşmayıb. Komitə sədri bütün bu amilləri nəzərə alaraq, karantin rejimini gələn aylarda da davam etdirilməli olduğunu deyib. Karantinin sərtləşməsinə gəldikdə isə, hələlik o, buna ehtiyac duymur və sərtləşmənin epidemioloji şəraitdə nasıl ola biləcəyini qeyd edib. Əgər yoluxma halları 150-200-dən yuxarı olarsa virusun agresivliyi, ölüm hallarının artımı müşahidə edərik isə, onda yenidən sərt karantin rejiminə keçmək haqqında danışmaq olar. Amma hələlik yumuşaldılmış karantin rejiminə davam etməliyik.